diplomatiyada öz sözünü deməkdir. Necə ki 44 günlük savaşda orada öz sözünü dedi, döyüş meydanında qalib olduq, müəyyən bir hissə ərazilərimiz işğaldan azad olundu. Sonradan bunun diplomatik məkanda bir savaş başladığı barədə açıqlamalar verildi. Bu məsələlərə Xarici İşlər Nazirliyi, rəsmi diplomatik korpuslar necə reaksiya verməliydilər? Nicdənin heykəlindən tutmuş, Xankəndində keçirilənsi planlaşdırılan parada. Hansı diplomatik adımlar atılmadı? O cümlədən İskəndər M raketi ilə bağlı da hansı diplomatik adımlar atılmalı idi? Bizə tələb olunmalı idi. Bir dəfə, yox, iki dəfə, yox, beş dəfə, yox. Moskva, sən mənə cavab verməlisən. Sən mənə İskəndər atmışsan. Xarici İşlər Nazirliyi nə etməli idi? Xarici İşlər Nazirliyi həmişə nə iş görürsə, yenə onu edir. Nə etməli idi əslinə qalsa? Xarici İşlər Nazirliyi uçmalıdır Moskvaya. Gedib danışmalı Lavrovla. Rusiyanın Azərbaycandakı səfirini çağırmalıydı mı? Ora mənimlə kimsə göndərdilər ora. Bizdən kimsə göndərdilər. Kimsə getdi deyəsən. Xarici işlər Rusiya səfirliyinə. Etiraz notası verilməli idi mi? Bu tələb olunmalı idi. Şəksiz. Ertəsi günü göndərilməli idi. Ertəsi günü və onu səfiri çağırmaq lazım idi Xarici İşlər Nazirliyinə. Səfirlə hərbi danışmaq lazım deyil idi. Biz mən sizə bir söz deyim. Bir dəfə nəsə xoşa gəlmə hadisə baş vermişdi. Deməli İran bizim xarici işlər biz İran bizim deməli səfiri yanına çağırmışdı. Və özü oturmuş yuxarıda buna aşağıda yer göstərmişdi. Bu da bunun fərqinə varmayıb oturmuşdu. Mən Rusiyanın səfirini gətirərdim bura, daha doğrusu xarici işlər nazirinə. Onu yerdə göstərməzdim. Deyərdim sən bugün gedirsən, məsələn aydınlaşıb və qayıdıb gəlirsən sən. Mən bilməliyəm görüm sən nə ixtiyarla mənim ərazimə sən raket atmışsan. Bilirsiniz diplomatiya deyirlər yumşaqlıqla. Bilirsiniz bu kim ki bacarmır diplomatiyanı? Diplomat ola bilmir. Həmişə deyir ki, diplomat biraz hər şeyi yoluna qoymalıdır. Bilirsiniz diplomatın sərtliyi çox pis olmalıdır. Sərt olan da sözünü deməlidir. Budur. Sən bura silahı sən satmırsan, sən məccanı verirsən erməni tərəfə. Ondan başqa İran özü bu saat maşınlar gedir də bilirsiniz. İran üzərinə yeri gəlmişkən İran səfiri də Azərbaycandakı səfir dedi ki, yarılan video görüntüləri biz araşdırırıq. O araşdıran, bu araşdıran üzərinə neçə gün. Necə araşdırma? Amma elə bir açıqlama yoxdur. Onda mən səni göndərirəm geri. Araşdır sonra qayıt gəl. Bilirsiniz, Rusiya diplomatiyasında ötən səfər mən sizinlə danışanda dedim ki, hansı ölkənin ki ordusu güclü olur, diplomatiya zəif olur. Deyəsən sizə demişdim, yoxsa başqa kanalda. O zaman bir nəfər də şərh yazdı ki, axı siz həm belə deyirsiniz, həm elə deyirsiniz. Yox, 41-45-in savaşında Rusiya güclü idi. Ondan sonra Rusiya heç kimlə müharibə eləməmişdi. Müharibə yox idi heç kimlə. Ona görə Rusiya zəifləmişdi. Diplomatiya da zəif idi. Ordusu da zəifləmişdi artıq bunun. İndi bizdə deyək ki, ordu güclüdür, yaxşı. Əgər ordu güclüdürsə və biz də görürük ki, açıq gözlə görürük ki, Rusiya Ermənistanı silahlandırır. Və İran da nə göndərir, nə göndərir babaloz boyuna. Mənə atılan raketlərə Rus cavab vermir. Və dərhal da ortalığa başqa işlər atırlar, iqtidar doktorunluq, bu yaddan çıxsın. Gəh bir gün Mirələm, məsələsini ortalığa atırlar, Mirələm. Gəh nə bilim, o Alim Paşa Məmmədov da kimdir? Şəmkinin keçmişi. Şəmkinin, onu tutdular, nə bilim, digərlərini. Tək ki, bu yaddan çıxsın, bir məsələnin axırına getmirik biz. Əvvəl bir məsələnin axırına gedək, aydınlaşdır. Bu saat bizim birinci məsələmiz bu olmalıdır ki, ay Rusiya, sən mənə atmışsan İskəndər. Bunun cavabını sən ver. Və mən sizə deyim, heç bir məktub göndərməmişik Rusiyaya, heç bir cavab almamışıq və göndərmə fikrimiz də yoxdur. Çünki biz o cəsarətin yiyəsi deyilik. Bəli, cəsarət ayrı şeydir. Rusiya hərbçiləri Qarabağda, belə deyəcəm, Loro deyildə at oynadır. At oynadır. Öz öhdəliklərini yerinə yetirmirlər. Nəticədə nə baş verir? Onlar erməniləri yerləşdirirlər Qarabağda. Təkcə erməniləri yox bilmirik. Orada hansı kriminal ünsürləri orada yerləşdirirlər. Onlar silah daşınmasında iştirak edirlər Qarabağa və artıq bu məlum məsələ idi. Gürcüstandan yəqin bildiniz bir neçə gün. Bəli, bəli, jiletlər. Gürcüstan saxladı, jiletləri saxladı. Və Rusiya dayanmadan Ermənistanı silahlandırır, Qarabağda möhkəmləndirir, Qarabağda silahlı qruplar yaradır. Və belə olan təqdirdə başqa bir hadisələr baş verdi. Bunun fonunda nə baş verdi? Azərbaycan 3 erməni hərbçisini geri verdi. O zaman cəmiyyətdə böyük rezonans doğurdu, narazılıq doğurdu ki, əgər bu 3 erməni hərbçisini biz niyə geri təhvil verdik? Biz deyirdik ki, əsir yoxdur, hərbi əsir yoxdur və sonradan açıqlama verdilər ki, onların əməllərində terrorçuluq yoxdur. Ona görə onlar terrorçu olmadıqları üçün
əsirləri təhvil verilib və siz də biraz öncədən dediniz ki, bəli, 1-ci Qarabağ savaşında 4000-dən çox bizim əsrimiz var, bəli. Onların taliyindən heç kimə xəbəri yoxdur. Bu vaxta qədər heç maraqlanmırdılar heç kimə. Nəyə görə biz onları geri qaytardıq? Axı biz deyirdik ki, bizdə hərbi əsir qalmayıb. Bizdə qalanlar, terrorçular da, onlar da yalnız mühakimə olunmalıdırlar. Onlar hərbi əsir statusunda deyillər. Nəyə görə biz 3 erməni hərbiçini geri qaytardıq? Niyə onları təhvil verdik və əvəzində öz əsirlərimizi tələb eləmirik? Nəyə görə Lavrov bu qədər canfəşanlıq edir erməni əsirlərlə bağlı, bu qədər canfəşanlıq edir onların geri dönüşü ilə bağlı, Rüstəm Muradov da həmçinin və digərlər də oradan təyyarə göndərirlər, amma Azərbaycanın hərbi əsirlərinin geri qaytarılması və girovlarının, mülki vətəndaşlarının geri qaytarılması üçün Lavrovdan bir təşəbbüs görmürük, Kremlindən bir təşəbbüs görmürük. Əvvəla bu, ilk növbədə onu elədik ki, biz, yəni ki, Lavrov əliboş qayıtmasın, Lavrov biraz, necə deyirlər, bizə qarşı üzümüzə gülümsəsin. Rusiya üzümüzə gülümsəsin. Mənə belə gəlir. Orta işin yox idi. İkincisi, siz sual verin, mən sizə sual verim. Terrorçu nədir? Diversant nədir? Döyüşçü nədir? Üçü də eyni anlayışdır. Mən gedib döyüşürəmsə, yeri gələndə mən ona diversiya da eləməliyəm, özümü qorumaqdan ötürü. Yeri gəlsə mən terror da eləməliyəm. Bu üçü də eyni şeydir. Bunu ona gördüm, terminlərdən danışmasınlar. İqtidarda oturanlar terminlərdən danışmasınlar. Biz araşdırdıq, gördük ki, bunlar terrorçu deyirlər. Nədirlər bəs? Bir nəfər necədir? Bir nəfərlə bir nəfər vuruşursa əlbəyaxa, bu buna bıçaq deyibsə, bu buna iş eləmir. Birdən o birisi də taxtanı tapıb başına vurursa bunu, bölürsə, deyən bu terror oldu. Müxtəlif anlayışlardır, bunu qatmasınlar ortalığa. Belə-belə məsələlər deməsinlər. Mən nəyə görə üç nəfəri qaytarmışam? O Maral Nacaryandır, bəli. Onu mən qaytaranda, o qızlar var idi bizə, öz qadınlarını döyənlər. Utanmırdılar onlar görəsən. Xəzərlə çəkmirdilər ki, mən özümkiləri döyürəm, amma mənim əskərlərimi öldürəni mənimkilər buraxdılar. Üç nəfər nəyə görə, bax, Rusun bizdən xoşu gəlsin. Desin, görün nə bu da humanist xoğudur. Jest etmişik, humanizm. Jest deyil, humanizm qorxaqlıq deməkdir. Mən bəs konkret danışıram. Humanizm qorxaqlıq deməkdir. Biz humanizm eləyən isə öz əsrlərimiz, özlərimizin, necə deyirlər, siyasi, hər bir əsrlərimiz, siyasi məhbuslarımız var. Onları niyə şey eləmirlər, az deyilmirlər. Siyasi məhbusdurlar da. Humanizm jest eləyəndir, bunları bıraxsınlar da. Bunları niyə bıraxmırlar? Yoxsa Rusunki biraz daha yaxşı olur əsri. Aydın məsələdir, yəni Rusiyadan bir çəkingənlik nümayiş olunur və bəzən bu fikirləri bu studiyadan səsləndirəndə deyirlər ki, siz bilmirsiniz, bəlkə hansısa işlər gedir, bəlkə də bu istiqamətdə hansısa bir yöndə işlər aparılır, bəlkə indi zamanı deyil Rusiya hərbçilərinin buradan çıxarılmasını tələb etmək, Rusiyadan falan məsələləri tələb etmək. Sizcə bu doğrudan çəkingənlik nümayişidir, yoxsa bunu edə bilmirik? Hələ ki, edə bilmirik, hələ ki, zamanı çatmayıb. Hər şeyin zamanı gəlib çatıb. Biz deyə bilərik ki, Rusa bir gün deyə bilərik ki, 6 aydan sonra, demirsən 6 ay qalmış, çıx get buradan. Bilirsiniz, bunun hər gün qalması bizim ziddimizi işləyir. Bunların hər gün burada qalması ermənin xeyrini işləyir. Erməni silahlandırılır. 1960 əskərlə gəlmişdilər güya. İndi əskərlərin sayı 1-də 8 mindi, 1-də 10 mindi, mən dəqiq bilmirəm, saymamışam. Bilirsiniz, mən hələ bilmirəm ki, hansı ərazi mənimkidir. Əgər o ərazini ki, mən deyirəm, qələbə qazanmışım, işğaldan azad eləmişəmsə, orada mənim bayrağım dalğalanmırsa, orada mənim konstitusiyam işlənmirsə, orada mənim ordum yoxdursa, mən hansı qələbədən danışa bilərəm? Bilirsiniz, bu Aran Qarabağ ki var, mən dəfələrlə demişəm, yenə deyirəm, ermənilər həmən o dağlıq Qarabağdakı oturublar bu səhər, məskunlaşıblar, hansı ki mən gedə bilmirəm, ixtiyarım yoxdur. Buranı istəyirdilər 88-də. Sonra Rusiya bunu örgətdi, bu aldı Aran Qarabağı da. Dedi ki, Aran Qarabağı o zaman qaytararsan ki, səni tanısınlar. İndi həmən Aran Qarabağı ermənilər getmirdilər aldıqları vaxt, düzdür. Ora xaraba günə qoydular. İndi mən də gedə bilmirəm ora. Nəyə görə gedə bilmirəm? Deyir, Qarabağa qayıdış. Güya xəritə verməlidirlər bizə. Minalanmış ərazinin xəritəsini. Xəritələr varmı? Belə bir xəritə, yoxdur. Onlar özlərinin də yadından çıxıb ki, hansı ərazidə nə bastırıblar. Belə bir ərazi, belə bir xəritə mövcud deyil. Ümumiyyətlə, hərbidə belə bir xəritə olmur.